28-də getmişəm səfərbərliklə. Sağlıqlı oldum, döyüşə getdim. E, Həmmisi soruşurdu ki, bəs millətim rus olduğuna görə hamı soruşurdu ki, bəs bu qardaş kimdir belənsinə. E, mən də dedim ki, məs məndə Şamaxdan gələnəm, mən də Sü bir qardaş uzan, Sü ilə birlikdə gəlmişəm vətəni qorumağa, həm də o torpağı almaq istəyirdik. Və e, fikrimiz də var ki, o torpağı alaq. Talışla suqovşan istiqamətlərində döyüşümüz oldu düşman da haqq göstərirdi bizə, bizə də şey eləyirdi ki, biz də qorxaq olardan az o qədərində də dərk olmadı, çünki biz də olardan qorxmadıq. Yəni ki, bizim yaxın qardaşlarımız və şəhidlərimiz çox güclü uşaqlar olub, qorxanımız olmayıb. Nədə verənsə nə, düşmana qoymamışıq ki, düşman bizdən nəsə tələb eləsin. Düşmanı hər tərəfli vururduq, hədəflərini də vururduq. İmkan vermədik ki, düşman nəsə hərəkət eləsin. Düşmanı hər tərəfli bağlayırdıq. İndi hər insandadır. Xırda bir balacala qorxular var idi. Yenədir ki, hal-hazırda indi o yalan olmasın. Nə olan şeylərdir insanda da. Ancaq belədir ki, yenə də ki, mərd idik, qorxmurduq ki, bəs dalaverməydən ancaq bildiyücə qabağa gedirik. Və birinci şeyit qorpaqlar bizimdir. Bunlar neçə ildir 30-35 ildir bu torpaqlarda qalırdılar. Bizə də çox narxox idi bu. E, İstəmirdi ki, bunlar belə olsun. Biz də bu aradan qaldırması ilə ki, bu Qaraqabax söhbəti hələ Hələ qolunsun. Bizimçilər də bizim milləkmiz üçün sərbə, sul torpaqlarda yaşasın, öz taxlın dəşsin, öz yurdlarında olsun, evlərində, eşiklərində. Hə, həm də belə nə zürdiyim mən. Vallah, biraz ağırdır o danışmaqla, birə çətinlik çətinliyi çəkirəm. Nə yib? döyüşmüşük. Həm də özün elə göstərən oğlanlar olub, igidlərimiz olub. Yaxın qardaşlarımız da olub, döyüşəndə heç kim qorxmayıb, özümüz də qorxmamışıq. Həmişə də uşaqlarımıza, qorxanımıza da dəstək gərmişük ki, sən bizimlənsən, sən bizim də yanımızda olacaqsan. Biz bir yerdəyik, biz bir yerdə də boranı alacağıq. İt qovan kimi qovulduq olar orada. Qarabağ bizimdir, həmişə də bizim olacaq. Belə də açıqlamasını da biraz deyim. Üzü tələşdən başlamışıq, üzü malagəzə Ə, yaralan momentlərim olub Mordojdə. Flan vaxtların çətin deyərəm ki, başım qarışıq idi. Dövlüşlərə orada başqa söhbətlərimiz yox idi. Yəni fikirləşirdi ki, düşmanı zəbt eləyək, düşmanı ələ götürək. Ona görə heç kimin fikrinə gəlmirdi ki, nəsə vaxt olsun, nəsə söhbətimiz olsun. Ancaq döyüş taktikası ilə məşğul olurduq ki, necə düşmanı ələ götürək ki, düşman bizim əlimizdə olsun, hər tərəfli fikirləşirdi ki, düşman bir başqa hərəkət eləyə bilməsin, düşman nə yollardan da keçə bilməsin. Həm də bizim çox sağlam, güclü şəkilatımız var idi. Yaxşı, orada da qardaşlarımız var idi, çəşkiyyətdə də. Nə no, belənsinə bir zürdiyəm şükür Allah'a bu günümüzə, şükür şəhidlərimizə, rəhmətliklərimizə. Biz onlara görə biz burdayıq. Bizim ailəmizin qeyrətimiz, namusumuz öz yerimizdədir. Evet. Mən fəxr eləyirəm ki, mən şamaqlıyam. Şamaxı'ndan da çıxıb getmişəm, Şamaxı-Vaykan məscidindən də getmişəm. İki uşaqlar da var. Tərtərdən də var idi, İsmail'dən də, Ağsudan da, Gedəbəldəndə. E, Naxçıvandan da var idi uşaqlar. Və belə götürəndə yaxşı qardaşlarımız var idi. Onlar da həmişə bizim ürəyimizdədir, həmişə də yanımızdadır. Heç yanımızdan çıxmayacaq. Baxmayaraq ki, onlar şəhid tolub, həmişə onların yanına gedib dəstək də olacağıq. Həmişə ailələrin yanına çıxıb gedəcəyik. Mən xoşam, jərumuların anasın, öz anam kimi onların anasını qabul edəcəm. Mən də onların anasının bir balasıyam. Mən qolumdan yaralanmışdım. Həə, orada bəzi bağlı söhbətlər var, onlara qədər indi mən danışa bilmərəm. Döüşə ilə yaralı yaralı döyüşdə idim. O məlumat verildi, xəbərdarlıq verildi ki, bəs yaralı var. Sonra məni yendirdilər, qospitala, qospitala apardılar, qospitalda yoxlanış verdilər. Yaxın qardaşlarım var idi, onlar döyüşürdülər, mən də çimdən elə bil ki yalışıb alıb partdiyim ki bəs məni hospitalda saxlamayın, məni qaytarın döyüşə. Sarığı qoydular, yaxşı baxdılar mənə, dərman-dürmanımı vurdular. Yabratla mən onlara məruzəl etdim ki bəs mən yaxşıyam, mən döyüş apara biləcəm. Yəti çuğa da mən qayıtdım əskərlərim, yoldaşlarım yanına. Onlar da bir az da fərx fərmanın oldular ki bəs ciddə bizim qardaşımız qayıtdı yanımıza, o da bizimlə birlikdə döyüş aparacaq bizimlə. Elə mən də özümdə fəxr oldum ki, məni tez barədə ora qaytardılar ki, mən əskər yoldaşlarımın yanında olum. <coughs> Ondan da sonra Tağışda çeydöy şaqqalarından qutarandan sonra bizə apardılar Muaviziya Laçına. Biz olduq bir müddət ardəsi, bir ayağa yaxın olduq Laçında. Oran muavizə elirdi. Bayraq döyüşçülərinə çıxırdıq postlarda idiq. İmkan vermirdi ki, Erməni nəsu gəlsin başqa bir hərəkət eləsün. Həmişə bayraqlarımızın yanında dayanmışuq, mühafizəmizi aparmışıq. Yaxşı qardaşlar xidmət aparırdı. Həmişə daımadan postlarda dayanmışuq, imkan verməmişük ki, Erməni nəsə başqa bir hərəkət eləsün. İndi həndə indiyaz kimi imkan da vermərük ki, onlar bir də bu torpağa qayıtsınlar. Hə onlar bizə üçün burada xoş döyüşüblər, burada qalsınlar. Vallahi içimdən elə bir pərəncilik kimi çıxır. Elə isətim oydu, qorxum yox idi vəbsi. Elə özüm də istirdim ki, irəli gedim. Hərbi komandirlər də hamsi köməkləyirdilər. Ürəkdirəyirdilər insana ki, gedin. Biz də Süzü narkozda, biz də Süzü ilə birlikdə elə döyüşürdük. Yan-bayan qardaş-qardaşa çiyinçinə, elə bil ki, bir ailə kimi bir yerdə olmuşuq. Valla çıxın deyim, bir qabdan da 20 nəfər, 30 nəfər də çörəy yemişük. Bir yerdə də yatmışuq, da durmuşuq da, babalancın açığında deməyəm, orada çox deyə bilmirəm deyənə. Yaxın bir ailə olmuşuq. Birlikdə bir, bir. hamımız öz gözüm ilə baxıram, öz ailəm kimi. Hamsını da gözləyirəm evimdə bir yerdikdə, oturub bir az da çay içək, yaxın qardaşlarımızı yadımıza salaq. Həm də istəyirəm ki, şəhidlərimizin yanına gedək, başsağlığı çəkək orada. Var göllər kəndindən də var, məlhəmdən də var idi indi inşallah Allah qoysa hər şey öz qaydasında olacaq. İndi biraz bir 10 gün, 15 günlər aralığında özümüzə gələcək, biraz da özümüzlə döyüşdən çıxanlaruq. Biraz nasaz o bir az, kimsə xəstələnib, kimsə biraz belə. İndi hər şey öz qaydasındadır elə. Hər kəs şey sağalasıdı. Bunlar hamısı boş şeylərdi. Əsas can sağlığı olsun. Canını etmişsen siper, nefesin bitene kadar Vatana layıksın asker Canını etmişsen siper, nefesin bitene kadar Vatana layıksın asker Bugün bizde bir şart gündü bizim oğlumuz döyüşdən qayıdıb. Sevinidimizlə ürəyimiz dolub. Sevinirik ki, bizim uşağımız gedib öz vətənini qoruyub. Baş komandan əmri ilə bizim uşağımız gözləməyədən sağrışlar gedib. Vətəni qorumağa belə nə tərd edib. Dövlət iştirak. Dövlətdə iştirak edəməyə Hə, həvəsi var idi. Biz Azərbaycan vətəndaşı kimi bizim borcumuzdur öz torpağımızı qorumaq. Bizim də uşağımız gedib öz borcunu yerinə yetirib. Sağ-salamat qələbə və biz çox sevinirik. Yəqin ki bütün Azərbaycan xalqı da sevinir. Şübhə ilə belə icidlər var. Gedib öz vətənin vurulubdur. Biz və o Azərbaycan xalqının tərkibində olaraq biz də sevinirik. Sebirləru şü belə bir baş olur ki, bizim 30 ilə yaxın torpaqlarımız azad olundu. Çox şad olduq belə şad xəbərlərə. Bunu həm bu televizorda də diləyib, həm də görüb bizim əsgərimiz özün öz güvə və öz müvəffəqiyyətini göstərib. E, bu döyüşdə hər bir miqallara, hər bir ətəriyə qəhrəmanlığa layiqdurlar. За освобождение наших азербайджанских земель, который достойно защищал Родину, и достойно президент наградил его орденом за отважный боец. Я очень горжусь своим сыном, то, что он вырос и стал таким мужественным, храбрым мужчиной. И я всем матерям желаю, таких прекрасных сыновей, которые защищали Родину. А те, которые погибли, защищая Родину, шахидам, Царство Небесное, и мы будем всегда помнить о них, всегда они будут в нашей памяти. Я очень горжусь своим внуком, что он у меня с первых дней пошел на ту войну, которая началась здесь. Дай Бог здоровья, конечно, всем-всем. Абсолютно ребятам, которые пошли, которые воевали, защищали свою Родину. С достоинством защищали многие, получили ордена. Дай Бог им здоровье, что они пришли живыми. А тех, которых нет у нас, Царство им небесное. Терпение тем матерям, которые потеряли своих детей. Пусть земля их будет пухом. И большого-большого терпения их родителям. А мои, моему внуку, что он пришел живой здоровый. Я благодарна Господу Богу за это, что Он его охранил там и привел домой его. Хоть Он был ранен, тяжело было, холодно, холодно, но Он пришел. Слава Тебе, Господи, что Он пришел живой, здоровый вот. принес приш, и сам пришел, и пришел с наградами. Я этому очень довольна. Я довольна тем, что у меня такой есть внук. Он вырос можно сказать, настоящим, настоящим воином, настоящим мужичком. Вот. Хороший он у нас мальчик. Дай бог ему здоровья. Дай бог здоровья, конечно, и нашему президенту, что он смотр, очень внимательно смотрел за нашими детьми. Дай бог ему здоровья. Я надеюсь, очень надеюсь, что наши дети после этой войны не останутся без внимания нашего президента, без внимания нашего государства. Не останутся они. Всегда и везде они будут во внимании хорошими, добрыми ребятами. Спасибо всем. Всем, всем, всем спасибо.